Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bugün sizə Xırdalan şəhərinin mərkəzində belə bir 2 mərtəbəli, 4 otaqlı, tam təmirli həyət üçün çəkib təqdim eləməyə gəlmişik. Evimiz 2 mərtəbədən ibarətdir. Tam təmir olunub, qazı suyu işığı çəkilib, yaşayışa tam hazır vəziyyətdə olan evdir. Evimizin belə bir həyəti var, oturub durmağa. Çöl görünüşünü bir daha çəkib göstərirəm. Kürsülü evdir, yerdən arasa 4-5 daş hündürdə inşa olunub. Daxil oruq evimizin içərisinə. Gördüyünüz kimi yeri laminatdır. Bura evimizin qonaq otağıdır, belə bir geniş qonaq otağı var. Bütün otaqlarda kombi xətti çəkilib. Burada seyirləşir birinci mərtəbədə olan evimizin sanitar qovşağı. Burası evimizin mətbəxidir. Mətbəx də normal ölçüdədir. Gördüyünüz kimi işıqlı evdir. Pəncərədən qabağına heç bir maniyyə kəsmir. Deməli, birinci mərtəbəyə tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsində. İkinci mərtəbəyə tanış etmişsiniz. Deməli, hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə olan evimizin sanitar qovşağı. İkinci mərtəbədə olan evimizin otaqlarından biri. Nəzərinizə çatdırım ki, evimiz kupçalı evdir. Yəni, kupçası olan evdir. 2 mərtəbəli, 4 otaqlıdır. Xırdalanın mərkəzi bir yerində yerləşir. Evimizin startı qiyməti 105 min manatdır. Real müştəriyə təbii ki, indirmə olmayacaq. Bu evimiz ikinci mərtəbədə olan ikinci otaq idi. Burada seyirləşir evimizin ikinci mərtəbədə olan üçüncü otağı. Bu otaqdan eyvana da çıxışı var. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.